Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. ASTV-nin keçmiş rəhbəri, sabiq deputat Nizami Xudiyev vəfat edib. Nizami Xudiyev 1949-cu ildə Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunda anadan olub. O, 1994-1996-cı illərdə Azərbaycan Dövlət Pedagoji Universitetinin rektoru, 1996-2006-cı illərdə ASTV-nin sədri, 1995-2010-cu illərdə Milli Məclisin deputatı olub. Nizami Xudiyev hakim Yeni Azərbaycan Partiyasının fəallarından olub. Vaxtilə partiyanın rəhbərliyində təmsil olunan keçmiş deputat son illər ictimai-siyasi fəaliyyətinə demək olar ki, son vermişdi.